Salam hörmətli tamaşaçılar, Dünyaya Baxış proqramında xoş gördük. Bugün proqramımızda izləyəcəksiniz. Mahmud Ələ Çöhrəqanının Amerikanın səsinə müsahibəsi. Mursi tərəfdarlarının etirazı davam edir. Taksi sürən baş nazir. Bu günlərdə Güney Azərbaycan Milli Oyanış Hərəkatının lideri Mahmud Əli Çöhrəqanlının Azərbaycana səfər edəcəyi barədə məlumat yayılıb. 7 ildən artıqdır Azərbaycanda olmayan cənab Çöhrəqanlı Amerikanın səsinə verdiyi müsahibədə məlumatı təsdiq edib. Mən və oğlum Alparslan çalışırıq ki, lazım olan addımları ataq və vizamızı Vaşinqtonda Azərbaycan səfirliyinə alaq. Və Azərbaycana səfər eləyək. Biz ayın 14-ü Vaşinqtondan çıxacaq və ayın 15-i axşam 3 saat 9-9.30 Bakıda Heydər Əliyev adına olan havalimanında yenəcək. Azərbaycan səfirliyinə başvurmuşuq. Pasaportlarımızı vermişik. Bəzi işləri görməyimizi tapşırıblar. Turist formu doldurmaqdır, xidmət cərzəliyi, mütəl tutmaqdır, olan adresini verməkdir. Bir məbləğ, bir miqdar para alırlar vizanı vermək üçün, onu money order eləyib verməkdir. Bunlar hamısı olubla. Bir fəqət viza, pasaportlara viza bulub qaytarmaqları gözlənir. Umuram ki, onu da biz 2-3 gün içində bu iş olsun, görülsün. Və biz vizamızı alaraq dediyim tarixdə Azərbaycana səfərimizi başlayıq. Nəzərinizə çatdırım ki, müsahibənin tamamını Amerikanın səsinin web səhifəsində baxa bilərsiniz. Ünvanımız amerikanınsəsi.org-dur. Təhqiqatçılar Boston yaxınlığındakı Riviera şəhərindəki bir mənzildə yoxlanış keçirərək. Hökumətin çadır şəhərciklərinin dağıdılacağı barədə xəbərdarlığına baxmayaraq, Misrin hakimiyyətdən devrilmiş prezidenti Məhəmməd Mursi tərəfdarları onun yenidən vəzifəsinə qaytarılması tələbləri ilə yürüşlərini davam etdirir. İyul ayının 3-də Məhəmməd Mursinin devrilməsindən bəri orduya qarşı etiraz edən Mursi tərəfdarları Qahirədə 2 çadır şəhərciyi qurub. Qərb və Ərəb vasitəçiləri, eləcə də Misir hökumətinin bəzi rəsmləri ölkədə qan tökülməməsi üçün ordunu etirazçılara qarşı gücdən istifadə etməməyə çağırıb. Rəsmlərin bazar ertəsi çadır şəhərciyinə hücumlara başlanacağını deməsinə baxmayaraq, hələlik təhlükəsizlik qüvvələri tərəfindən hər hansı addım atılmayıb. Dünyaya Baxış web xəbər bülletenini izləyirsiniz. İntensiv leysan yağışları və dolu səbəbindən Əfqanistanın paytaxtı Kabil şəhəri yaxınlığında azı 22 nəfər ölüb. Şənbə günü gecə başlayan leysan yağışları bazar günü də davam edib. Ölənlər arasında 7 uşağın olduğu xəbər verilir. Ölənlərin çoxu daşqınların altında qalan avtomobillərdəki insanlar olub. Çəkərdərə yaşayış məntəqəsində azı 10 evin dağıldığı bildirilir. Norveçin baş nazirinin sözlərinə görə insanların düşüncələrini öyrənmək üçün ən yaxşı yer taksidir. Belə ki, Jens Stoltenberg bir gün taksi sürücüsü kimi fəaliyyət göstərərək Oslo'da sərnişinlərin daşınması ilə məşğul olub. İyun ayında baş naziri taksi sürücüsü kimi göstərən səhnənin görüntüləri dünən qəzetlərin web səhifələrində və baş nazirin Facebook səhifəsində yerləşdirilib. Seçkilərə yenidən qatılan cənab Stoltenbergin təbliğat kampaniyası kimi reklam agentliyi tərəfindən hazırlanan bu plan gizli kameralarla lentə alınıb. Burada norveççilərin siyasi baxışları və taksi sürücüsünün baş nazir olduğunu bilən zaman sərnişinlərin reaksiyası yer alır. Gizli kameralar habelə baş nazirin bəzi etiraflarını da qeyd alıb. Belə ki, o, son 8 ildə avtomobil idarə etmədiyini bildirib. Sürücülərdən biri cənab Stoltenbergin sürücülük bacarığını yüksək qiymətləndirməyərək deyib.
siz mənim gördüyüm ən yaxşı sürücü deyilsiniz. Jens Stoltenberg'in fəhlə partiyası sentyabrda keçiriləcək seçkilərdə müxalif mühafizəkarlar partiyası ilə mübarizə aparacaq. Bugün Dünyaya Baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan, Amerikanın Səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın Səsinə həmiş olduğu kimi 3w.amerikaninsesi.org-da izləyə bilərsiniz. Sabah eyni ünvanda görüşənədək.